الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا حبيب إله العالمين أبي القاسم محمد صلى الله عليه وآله وسلم الطيبين الطاهرين ولعنة الله على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد قال الله تعالى في كتاب الكريم بسم الله الرحمن الرحيم الذي خلقك فسواك فعدلك في أي صورة ما شاء ركبك صدق الله العلي العظيم. Peygamber Ali Peygamber'e salavat hediye inşallah. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Şəhidlərimizin ruhlarına salavat hediye. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allah Teala bu cümə günü bütün müminlərə mübarək eləsin. Allah Teala o yerlerde ki ibadet, itaat olunur bu cümə günündə Allah öz dərgahında qəbul eləsin inşallah. Allah bütün müminləri bir-birlərinə rauf ve mehriban qərar versin. Allah dövlətimizi, millətimizi, bayrağımızı həmişə uca eləsin inşallah. Bu cümə günün mövzusu kamillik barəsində inşallah bir neçə kəlmə məhzərizə ərz edərik. Amma öncə bir məsələni nəzərinizə çatdıraq ki, məlumdur Şəvval ayında yaşayırıq. Bu Şəvval ayının 25-də İmam Cəfər Sadiq əleyhissalamın şəhadət günüdür. İmam Cəfər Sadiq əleyhissalam 12 imamların 6-cı imamıdır və dünyaya gəlişi hicrətin 83-cü ilində, Rəbbi əvvəl ayında 17-sində dünyaya gəlib Mədinə şəhərində. Atası Məhəmməd Baqir əleyhissalamdır. Və anası da Ümmü Hərvə, həyat yoldaşı Həmidə, uşaqları Musa, İsmail və ləqəblərindən Sadiq ləqəbidir. Ümumiyyətlə, hər bir imamın həm künayəsi, həm ləqəbi olub. Həzrəti İmam Cəfər Sadiq əleyhissalam o qədər sadiq, düz adam olub, düz olub ki, Allaha o qədər sadiq adam olub ki, o sadiq ləqəbini özündə təcəlli elətdirib. Məsələn, Həzrəti Əli əleyhissalam Əmir əl-Möminin. Bu Əmir əl-Möminin sözü fəqət Həzrət əleyhissalama aiddir. Digər, istər imam olsun, istər qeyri bir insan olsun, ona Əmir əl-Möminin demək haramdır. Və hər bir imamın, İmam Rıza əleyhissalam, məsələn, Rıza, yəni Allahın razılığını, rizayətini qazanmış adama deyərlər. Deyirik, Allah razı olsun. Bəli, bu İmam Cəfər Sadiq əleyhissalam da bir şəxs olub ki, sadiqlik sifətini özündə təcəlli elətdirir. Bundan məşhur olub. Və Əməvi dövlətlərinin dövründə bir neçə il yaşayıb. 10 il Əməvilər zamanında yaşayıb və hicrətin 132-ci ilində Əməvi dövləti sona yetişəndən sonra Abbasilər xilafəti gəldi, xilafəti. O dövrdə də yaşayıb və Abbasi xəlifəsi tərəfindən şəhadətə yetişib. Şəvval ayının 25-də 65 yaşında. Və Mansur Dəvaniqi olub onun qatili. Bu bir zaman xilafətdə idi və İmam Cəfər Sadiq əleyhissalamdan çox ehtiyat eləyirdi ki, güya bu imam bunun əleyhinə cəmaatı qaldırır, təbliğatlar aparır və bu cürünə çox narahat olurdu. Bir nəfər rəvayət eləyir ki, deyir, Mənsur bu işdən narahat oldu. Rəbi adlı bir şəxs var idi. Deməli, bunu yanına çağıtdırır. Deyir ki, bəs sən mənim əleyhimə bu cürünə təbliğatlar aparırsan.
Hazreti İmam Cafer Sadiq Aleyhisselam buyurdu ki, o şəxs yalancıdır, mənim adımdan sənə yalan sözlər deyir. Rəbi deyir ki, İmam Mansurun otağına, Mansur Dəvaniqin otağına gedəndə gördüm, dodaqları tərpənir. Nəsə zikr eləyir. Və zikr elədikcə, Mansur çox əsəbi idi buna qarşı. Bu dualar zikr elədikcə, dodağı tərpəndikcə, bu Mansurun əsəbi sakitləşməyə başladı. Sakitləşməyə başladı və deyir, mən İmamdan soruşdum ki, sən o nə deyirdin dodağımın altında? İmam çox gözəl bir dua deyir, hər birimizə lazım olan bir duadır. Buyurur ki, bu mənim babam İmam Hüseyin əleyhissalamın zikridir ki, mən o zikri deyirəm. Buyurur ki, nə idi? Buyurur, ərəb bu cümlədir. Ya uddəti ində şiddəti. Buyurur ki, ey çətinliklərdə mənə güc verənim. Allaha münacət edir. Ya uddəti ində şiddəti. Şiddətli gündə ey mənə güc verən Allahım. Sonra buyurur ki, və ya avusi ində kurbəti. Buyurur, ey qəmli vaxtlarımda mənim pənahım. Allaha münacət edir. Və buyurur ki, əhrisni bi əynikə əlləti la tənamu. Buyurur, səni an verirəm yatmaqdan gözlərinə, gözlərinə məni qoru. Yəni, heç vaxt yatmırsan da, Allah yatmaz ki, o halva səni an verirəm ki, məni qoru. Və buyurur, və mənim möhkəm və sarsılmaz sütunlardan sayəndə qərar ver. İmam bu cürünə dualar elərək Mansurun otağına daxil olur. Xülasə, buyururlar ki, Həzrəti İmam Cafer Sadiq Aleyhisselam buyurur ki, o şəxs mənim haqqımda yalan deyir. Nəhayətdə Mansur həmən kişini, həmən o şəxsi gətirir, filan kəs kimi bir nəfəri gətirilir ki, bunun üzünə dursun ki, bəli, sən həqiqətən də Mansurun əleyhinə söz demisən. Bu şəxs gəlir, deyir, and içərəm. And içərəm ki, həqiqətən imam belə bir söz dedi. Və and içir. İmam Cafer Sadiq Aleyhisselam buyurur ki, Mansura, qoy mən deyən kimi o and içsin. Əgər and içirsə, qoy ki, mən deyən kimi o and içsin. Mansur da razı olur və həmən şəxs İmam Cafer Sadiq Aleyhisselam ona dediği kimi and içdirir. Buyurur, deyir, əvvəl bu cür nə denən? Denən, Allahın güc qüdrətindən uzaqam. İmam Cafer Sadiq Aleyhisselam buyurur. Əvvəl sən Allahın güc qüdrətindən uzaq ol. Bunu ona deyir. Bu da deyir. Və sonra deyir, öz qüdrətimə pənah aparıram. Və Cəfər ibn Muhammed həqiqətən də belə sözləri deyib. İmam buna bu cürünə ona and içdirir. Bu şəxs də imam deyən kimi and içir, yazırlar ki, o şəxs yerindən qalxan kimi ölür, cəhənnəmə vasıl olur. Baxın, imam ona belə bir söz deyir ki, Allahın güc qüdrətindən uzaqlaş. Hər bir şey Allahın güc qüdrətindədir. İmam əvvəl onu öz qüdrətinə, insanın qüdrəti yoxdur ki, insanı xilas edən Allahdır. İmam buna bu cür elədi ki, bəlkə Allah buna rəhm eləyəydi. Çünki onun hər bir insanın zatında, batinində Allahın təkliyi, Allahın güc qüvvəti var. Bilir Allah hər şeyə qadirdir. İmam əvvəl onu oradan, onun o beynindən, niyyətindən, ürəyindən çıxartdı, tək qaldı və öz Allahın rəhməti sanki ondan uzaqlaşdı. O cür yalanlandı işinə görə o da cəhənnəmə vasıl oldu. Və Həzrəti Cəfər Sadiq Aleyhisselamın cənazəsi Bəqi qəbirstanlığında dəfn olunub, 65 yaşında dünyadan rihlət eləyib, şəhid olub. Zəhər vasitəsindən. Allah bütün şəhidlərimizi rəhmət eləsin inşallah və bir salavatla şəhidlərimizi yad eləyə inşallah. Allahümmə salli əla Muhammed və ali Muhammed. Əlbəttə, bugünkü mövzu da kamillik, elə bu əhl-i beyt, Peyğəmbər və onun əhl-i beyti hamısı kamil insanlar idi. Dünyada bütün alimlər qərara gəliblər ki, yekdilliklə
dünyanın ən kamil insanı Həzrəti Peyğəmbər salavatıllahdır. Və onun əhl-i beytidir. Elə İmam Cəfər Sadiq əleyhissalam da kamil bir insan idi. Ümumiyyətlə, İslamda insanlar buyururlar ki, kamil və qeyri-kamil insanlar var. Və sağlam kamil insan var. Bir də sağlam qeyri-kamil insan. Bunların hamısının özlüyündə mənaları vardır. Çox vaxtınızı almayacağım. Həzrət Əleyhisselamın Nəhcül Bəlağədə bir kamillik barəsində, kamilliyin xüsusiyyətləri barəsində bir şərh verir, deyir. Buyurur və onu bir dostun üzərində izah eləyir. Buyurur ki, keçmişdə deyir bir dostum var idi, Həzrət Əleyhisselam buyurur. Bizə çatdırmaq istəyir də. Dostum var idi, çox böyük idi. Gözümdə deyir, çox böyük bir adam idi. Və indi onun xüsusiyyətlərini sayır. Həmən o dostunun xüsusiyyətlərini sayır. Buyurur ki, çünki deyir, nəyə görə? Çünki deyir, o haram dünya, gördüyümüz bu dünya, onun gözlərində dəyərsiz idi. Yəni, kamil insanın gözündə bu dünya gərək dəyərsiz olar. Dəyər verməz. Və sonra buyurur ki, qarınquluqdan uzaq idi. Öz qarnına görə heç nəyə əl atmazdı. Bəzən görürsən, insanlar görürsən, öz qarnına görə müəyyən günaha, harama əl atır. Və buyurur ki, əli çatmayanı arzulamazdı. O şeyə ki, əli çatmır, onu arzu eləməzdi, əleyhissalam. Və əli çatanı da bərk yapışmazdı ondan. Çatmayanı arzulamazdı, çatanı da özünü ona görə fəda eləməzdi. Və çox vaxt susardı. Zahirən zəif və məzlum idi. Həmən dostu buyurur, haqqında buyurur. Və buyurur ki, çox deyir, zəif və məzlum idi, amma söhbətlər ciddiləşəndə şir kimi coşardı. Yəni, nahaqqın müqabilində. Əməl etdiyini deyər, əməl etmədiyini deməzdi. Məsələn, bir nəfər namaz qılmır, amma elə namazdan danışır, deysən, bunun kim namaz qılan yoxdur. Gərək ölədiyi danışasan. O şey ki, eləmirsən, gərək deyəsən ki, mən məsələn bu əməli eləmirəm. Qoy moizə təsir buraxsın. Moizənin də təsir buraxmasından səbəbi bir də budur ki, danışanda gərək öz dediyi, elədiyi gərək deyəsən. Həzrət Əleyhisselam o kamillik sifətlərini bu cürlə bizə buyurur. Buyurur ki, başqalarından yaxşı danışar və hər şeyə də qane olardı. Çox şeyə qane olardı. Bunu bir dostun üzərində, bunu bizə neyniyir? Nəhcül Bəlağədə buyurur. Və kamilliyin digər xüsusiyyətlərindən biri də dəyər və fəzilətlərə diqqət eləməsidir insanın. Öz dəyərinə, öz qiymət verməlidir. Dəyər və fəzilətlərə diqqət eləməlidir. Yenə Həzrət Əleyhisselam bunun haqqında dəyər və fəzilətlər nədir? Onun haqqında buyurur ki, o birincisi insanın əxlaqi keyfiyyətləridir və onun təqvasıdır. Yenə Nəhcül Bəlağədə buyurur ki, Həzrət Əleyhisselam kamil insanın nümunəsi olan təqva haqqında belə buyurur. Buyurur ki, təqvalıların, pəhrizkarlarının nişanələrini belə görərsən, dindarlıqda güclü olarlar. Dindarlıqda güclü, yəni öz ibadətlərində səhlənkarlıq eləməzlər. Bəzən görürsən, azam verilir də, filan kəs məsələn öz işində, öz gücündədir. Və buyurur ki, xoş niyyətli olarlar, xoş xasiyyətli olarlar. Xasiyyətləri gözəl olar və buyurur, elmi olanda təvəzzükar olarlar, orta imkanlı olarlar, ibadətdə mütü olarlar, bəli, Allahdan qorxarlar, gün uzunu şükür, gecəni isə zikr eləyərlər. Allahdan qorxan halda yuxuya gedərlər, oyananda da şad olarlar. Yəni, insana müstəhəbdir ki, yatanda
deyirsən Allahın rızayəti üçün Allaha xatir yatıram və inşallah Allaha xatirdə oyanacağam. Və bu kamilliyin xüsusiyyətlərini Hz. Əleyhisselam buyurur və buyurur ki, dünya pərəstliklərdən uzaq olarlar. Dünya pərəst olmazlar. Kamil insanlar. Allah Teala bizi bu xüsusiyyətlərdən qərar versin inşallah. Bəli, sonra buyurur ki, doğru yolda addım atarlar. Doğru yolda addım atarlar. Yəni doğru yol hansı yoldursa, məlumdur ki, doğru yol sırat-ı müstəqim. Fatihə surəsində həmişə oxuyur, buyurur ki, ihdinə sırat-ı müstəqim. Bizi düzgün, doğru yola hidayət elə, o da Peyğəmbər və onun əhl-i beytinin yoludur. Doğru yolda addım atarlar. Buyurur, Allah rəhmət eləsin o kəsə ki, hikmətli söz eşidəndə qəbul edər, doğru yolu tutub gedər. Allah, Hazreti Aleyhisselam o şəxs haqqında buyurur. Və doğru yola dəvət edənin əlindən tutar, ehtiyatla hərəkət edər. Və sonra buyurur, özünü qoruyar. Çünki o qədər insan, məsələn, yollar var ki, hamısı deyir ki, bizim yolumuz düzdür. Amma yol bir yoldur ki, Peyğəmbər və onun əhl-i beytin yoludur ki, digər yollar ki var ki, buyurur ki, yəni həmən yollarda gərək biraz neynəyəsən, ehtiyatlı olasan, ehtiyat eləyəsən. Və kamillikin xüsusiyyətlərindən, xasiyyətlərindən biri də budur ki, insan gecə münacat eləyə. Gecəyin bir vaxtı oyana, Allahdan öz diləklərini istəyə və buyurur ki, gecəni ayaq üstə namaza məşğul olar, Quranı hissə-hissə oxuyar və behişt ayələrini oxuyanda ləzzət alar. Çünki Quranda behişt ayələri var, müjdələnmiş ayələr vardır ki, Allah Teala o cənnət əhlindən söhbət açır və bu ayələri oxuyanda insan neyniyər, rahatlıq tapar. Və o xüsusiyyətlərdən biri də budur ki, Allah qorxusu o insanda olar. Bir insan Allahdan qorxsa, heç bir insanın digər başqalarına nə ziyan olar, nə zərər olar. İnsanın əgər qəlbində Allah qorxusu olsa, Allah da ondan razı qalar. Buyurur ki, Allah qorxusu insanın vücudunu bürüyər və yuxu gözündən qaçar, onu heç nə lovğalandırmaz, behişt müjdəsi onu sevindirər. Yəni, Həzrət Əleyhisselam yenə bu haqda Nəhcül Bəlağada buyurur. Və ilahi rabitələr. Həzrət Əleyhisselam buyurur ki, insanları pis ləqəblərlə çağırmayın. Bu kamillik xüsusiyyətləri də olan insanlarda bu cür olmur. Bəzən görürsən, biz insanlar bir-birlərini xoşa gəlməz ləqəblərlə çağırırlar. Bu da olmaz. Və qonşuları incitməz, başqalarının qəm qüssəsinə sevinməyən insanlar kamil insanlar. Bu Həzrət Əleyhisselamın sözləridir hamısı, Nəhcül Bəlağada. Haqq yoldan çıxmaz, güləndə səsi çıxmaz. Bəzən elə gülüş var ki, harama gedib çıxır. Bəkdən gülmək, qaqqanaq çəkib gülmək, o haram gülüş sayılır. Həzrət Peyğəmbər buyurur, güləndə sunai dişlər deyərlər, süd dişləri. O görünsə kifayət eləyər. Bəli. Və insanlara buyurur ki, zəhmət verməz. Və nəhayətdə buyurur, Allahı və axirəti xatırlayar və əməllərinin hesabatını aparar. Bu günləri neynədir? Hər gün öz əməllərinin hesabatını aparar. Həzrət Əleyhisselam buyurur ki, deyir, daim düşünür ki, hansı göstərişi düzgün yerinə yetirmişəm. Yəni, o kamil insan bu cür xüsusiyyətli olar. Harada səhvə yol vermişəm və düşünüb səhvə yol verdiyi üzündən özünü narahat hesab eləyər, narahat bilər. Bəli, bunlar hamısı Həzrət Əleyhisselamın buyurduqları idi ki, kamillik barəsində mən də sizlərin özümə və sizlərə bunu dedim. Allah Teala bizləri bu sifətlərdən, Həzrət Əleyhisselamın buyurduğu sifətlərdən inşallah qərar vermiş olsun. Allah Teala bizi, günlərimizi xeyirli və bərəkətli eləsin. Allah Teala
bizləri Peyğəmbər, ali Peyğəmbərdən ayrı salmasın inşallah. Allah şəhidlərimizi rəhmət eləsin. Allah bu əziz gündə ölənlərimizə rəhmət eləsin. Allah bütün xəstələrimizə, xüsusən qazilərimizə şəfa inayət eləsin. Allah bir daha bütün möminləri bir-birlərinə rauf və mehriban qərar versin. Dövlətimizi, bayrağımızı, millətimizi həmişə uca eləsin inşallah. Əssalamu aleykum cəmiən və rəhmətullahi və bərəkatuhu. Peyğəmbər, ali Peyğəmbərə salavat edilir. Allahümmə salli ala Muhammed və ali Muhammed.